gözəl insan, gözəl jurnalist, gözəl pedagog. Valla, mən bu insan haqqında çox belə deyək, gözəl sözlər deyə bilərəm, amma Elçin Əlibəyli desəm, qısası, hamıya aydın olacaq ki, söhbət kimdən gedir. Elçin bəy, xoş gəlib, səfa gətirmişsiniz, sabahınız xeyir olsun, xoş gəlmişsiniz, həmçə siz gələsiniz. Sağ olun, çox sağ olun. Gəlin, əyləşin, buyurun. Salam, əleyküm. Çox sağ olun. Demək, biz gündəmdən danışırıq, Elçin müəllim. Təbii ki, sizin hər sözünüz, hər fikriniz bu böyük gündəm yaradır. Müzakirələr yəni aparır insanlar. Bunun özü təbii ki, böyük xoşbəxtlikdir. Hərdən olur, bəzi insanlar, görürsünüz ki, gündəmə gəlmək üçün, gündəm yaratmaq üçün nələr seyir, özünü vurur divara, daşa, amma nə fayda? Amma sizin hər fikriniz çox böyük müzakirələrə səbəb olur. Və son, bu müğənnilər haqqında dediyiniz fikirlər, valla, mən dəqiq bilmirəm, siz bunu efirdə demişsiniz, yoxsa Facebook səhifəsində yazdınız? Facebook səhifəsində. Ay, sağ olun, hə. Bu Facebook səhifəsində yazdığınız fikirlər gündəmə bomba kimi düşüb, hamı bu haqda danışır. Müğənnilərin bir çoxu şəxsən mənə zəng eləyiblər, deyiblər ki, Elçin bəy, niyə belə dedi, hansı səbəbdən bu şəkildə, bəzilərdə bizi təqqir edib, onu da deyim, sizə təqqiramiz ifadələr işlətmişsiniz güya. Bəli, işlətmişsiniz. Amma işlətmişsiniz. Bəli.